gözümün damlası bildi. Su pənahım da dedi. Birimin rəngi boyandı. Rənglər ahım da dedi. Bu qərib cismimə baxdım. Neçə mənlər dolaşır. Yox olub gözdə yarandım. O ilahım da dedi. Dilərəm səndən ilahi, dilərəm səndən ilahi, kamı əhya gecəsi, niyyətim niyyəti olsun. O günahım da dedi. Çevrilib sonra dayandı, rəngli ofsun oxuyub, səni ram eyləyə bildim. Bu silahım da dedi. Sözü də sehrə boyandı, sarılıb fırçasına, səmtini səcdəyə çəkdi. Göy pənah.